Sentyabrın 29-unda Gəncə şəhərində Azərbaycan Avtomobil Federasiyasının təşkilatçılığı və Regional İnkişaf İctimai Birliyinin dəstəyi ilə və bir Challenge Gəncə İdman Avtomobillərinin yarışı və şousu keçirilib. Oxaz xəbər verir ki, Heydər Əliyev Park kompleksi ərazisində təşkil olunan V1 Challenge Gəncə yarışında Volki karlar, karting və drift avtomobilləri, sport karlar iştirak ediblər. Tədbirdə tanınmış pilotlar Drift GP International promoteri Niall Gunn, drift üzrə Almaniya çempionu Sebastian Fontin, Drift All Stars European Series yarışlarının qalibi Martin Richards, Drift GP International yarışlarının texniki direktoru Antanas Kigolis, eləcə də yerli drift və Volki kar pilotları çıxış ediblər. Volki kar drift və idman avtomobillərinin yürüşü, Volki karların yarışı, Volki kar və sport karla burnout drift şouları təqdim olunub. Tamaşaçılar arasında avtomobil idmanı və yol hərəkəti təhlükəsizliyi mövzusunda viktorina da keçirilib. Fəal iştirakçılar mükafatlandırılıb. Qeyd edək ki, sentyabrın 30-undan Azərbaycan Avtomobil Federasiyası tərəfindən Gəncədə yol hərəkəti təhlükəsizliyi həftəsi də keçiriləcək. Bu tədbirlər çərçivəsində yollarda təhlükəsiz davranış həyat tərzinə çevirək adlı konfrans və Gəncənin bir sıra ümumtəhsil məktəblərində yol hərəkəti təhlükəsizliyinə həsr olunan təlimlər təşkil olunacaq. Konfrans və təlimləri AAF-ın yol hərəkəti təhlükəsizliyi üzrə məsləhətçiləri Əlləz Əliyev, Ərşad Hüseynov və Sahib Əsgərov aparacaq. İştirakçılara yol hərəkəti təhlükəsizliyi, o cümlədən yol nişanları, işıq, for, piyada keçidi və digər istiqamətlər üzrə məlumatlar veriləcək. Belə videoların davamlı olmağını istəyirsənsə, kanala abunə olmağı və videoları bəyənib paylaşaraq mənə dəstək olmağı unutma. Videonu izlədiyin üçün təşəkkürlər.